Azərbaycan şəxsi həftə salam. 2020-ci ildə Azərbaycanın əldə etdiyi qələbələr uzun illər yox, 100 illərlə yadımızda millət olaraq qalmalıdır. Bu bizim qazandığımız ən böyük qələbədir. Qələbələrdən biridir yox, məsələn, həqiqətən də ən böyük qələbədir. Biz istədiyimizi aldıq. Torpaqlarımızı düşməndən azad elədik. Və bütün bunların hamısı Ali Baş Komandan ordusu, xalq birliyinin konkret olaraq bir məhsuludur. Məs müharibə müharibənin 2020-ci ildə bizə verdiyi müəyyən nəticələr və bunlardan sonra nələr baş verə bilər. Yekun olaraq bu məqamlara baxaq. Hərbi ekspert əlavə verir deyə bu gün real intervyuda qonağımız Vədadət Məmmədov bu istiqamətdə danışa bilərik. Vədadət Məmmədov hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. 2020-ci il bizim qələbə ilimiz və bu bu il biz ə, həm toq saatlər yaddımıza da həm Vətən müharibəsi başqa hansı məqamlar var ki, onlar hərbi nöqteyi nəzərdən yaddımızda daيم qalmalıdı. 2020-ci ilin başlanğıcından bəri olan dövrə əhatə eləyən ən vacib hadisələrdən biri keçən fevral ayının 25-də Türkiyə ilə Azərbaycan silahlı qüvvələri arasında maliyyə yardımı haqqında bir saziş imzalandı. Bir neçə ay sonra bu saziş hər iki ölkələrin parlamentləri tərəfindən ratifikasiya edildi və qüvvəyə mindi. Buna qədər isə Azərbaycan ordusu bir sıra taktiki e, təlimlər həyata keçirdi. Onların arasında bir neçəsi geniş miqyaslı oldu. E, həmçinin Türkiyə ilə iki tərəfli təlimlərin həm Azərbaycan, həm Türkiyə arasında keçirilməsini xatırlayırıq. Bu təlimlər fonunda e, avqustda iyul ayında düşmənin e, təxribatlara cəhd etməsi, toz istiqamətində ə şəhidlərimizin olması, Ermənnin, Ermənlərin atdıq at atəşləsi hissəsində döyüşdə ilk generalımızı itirməyimiz, bütün bunların acılı, şirinli bir çox xatirələr oldu. Ardınca Ermənlər sakitləşmədi. Ə, ə, Azərbaycan ərazisinə yenə də toz istiqamətində, istiqamətindən, Goranboy istiqamətindən diversiya təxribat qrupunu göndərdilər. Təbii ki, qrupun geri ə, bir nəfər rəhbərliyədən baş leytnant rütbəli Erməni hərbi qulluqçusu əsir də götürüldü. Bundan sonra yenə də yay aylarında Azərbaycanın həm Naxtsivan, Kürdəmir, Yevlax və e, Gəncə ayrətərlərində başdan birgə taktiki uçuş təlimləri, geniş miqyaslı bu təlimlərlə paralel olaraq həm Naxtsivanda, həm Azərbaycanın poligonlarında iki tərəfli geniş təlimlərin həyata keçirilməsini biz xatırlayırıq. Bəzən insanlarımız bu təlimlərin çoxluğundan şikayət edirdilər. <laughs> xatırlayırıq, biz bunu çıxıb mən televiziyada ıı, səsləndirirdim. Sonra şəbəkədə bəziləri nə qədər təlim olar, niyə bu qədər mərməni Ermənnin başına yağdırmırıq, təlimdə yağdırırıq, təlimlə yandırırıq deyə heyfsənirdilər, yəni. Mən də tələsməyin, təlimdə bunları yoxlamalıyıq, bilməli, bəlli bir işarəntilər var idi ki, Azərbaycanın axırı səbri daşır çünki 30 il gözlədik. Həm də 2018-ci il Paşinyan hakimiyyəti müharibənin başlaması üçün hərbi təlimlərdən başqa siyasi məqsədli bəyanatları ilə sanki bu müharibəni yaxınlaşdırmağa cəhd edirdilər. Bu qədər hadisələrin kompleks şəkildə baxdıqda cavabsız qaldığını düşünmək də doğru olmazdı. Tonayanın Tonayanın bəyanatlarında xatırladırıq, yeni muharibələrdə biz yenə ərazilər Hı -hı. kimi ya, annanın Hı -hı. annanın muğamdan ötrü bizim birinci xanımımızı ora dəvət etməsi. Bunların hamısı 2020-nin yadda qalan hadisələrindəndir. Ardınca bizim raket artilleriya qoşunlarının əvvəlcədən planlaşdırılmış təlimləri başladı. Ermənistan təxribatı bu təlimləri başa çatdırmağa bizə imkan vermədi. Hı -hı. Biz qoşunlarımızı geri qaytara bilmədik hərbi hissələrə. Yəni nə qədər Ağılsız, düşüncəsiz olmaq lazımdı ki, ə, Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin raket artilleriya qoşunlarının ən hazırlıqlı bölmələri döyüş meydanında, döyüş poliqonunda olduğu bir vaxtda, təlimlər keçdiyi vaxtda təxribata ələtib yenidən artıq Qarabağ istiqamətində atəş açışp oldular. Atəş açışp oldular və Hamımızın çoxdan gözlədiyi Əmirgə. Yəni. Sonradan bəli, nəhayət ki, 44 gün davam edən Vətən müharibəmiz ümiyyətlə sonradan bildik ki, bu Dəmir yumruq əməliyyatı Ləni. adlandırılıb və əməliyyat da nəhayət ki, başladı. Başlanması ilə ən yadda qalan oldu ki, ilk əməliyyatların ilk günündə 15 kilometr cənubdan, 5 kilometr isə şimaldan yarılma sahəsi yarandı. Bu çox ciddi bir rəqamdır. 15 kilometrdə düşmən müdafiəsini yarmaq üçün e, bura düşmən üzərində birim beşə bəzi yerlərdə, dağlıq ərazilərdə daha güclü nisbətdə e, artilleriya, zirehli texnika və şəxsi heyət, həmçində pilotlu-pilotsuz aviasiya vasitələrinin e, cəmləşməsini təmin etmək lazımdır. Qısa bir müddətdə bu cəmləşmə təmin olundu. Əks-uğum yarılma və ilk əməliyyatın ilk gününün sonunda artıq bizim cənub istiqamətindən bir neçə e, Füzuli rayonunun bir neçə kəndini azad edib Füzuli rayonunun mərkəzinə 3-4 kilometriyə qədər yaxınlaşdıq. Bu artıq e, ordunun ən çətin vəzifəsini, çətin vəzifə bilirsiniz, Hı. əks hücumda ən çətini düşməni geri qaytarmaq ə, əlavə olaraq onun möhkəmləndirilmiş 25 il, 26 ildən söhbət gedir, möhkəmləndirilmiş ə ün xəttini yarmaqdan ibarətdir. Ən çətini budur. Mən bu bütün yəni hərbi ekspertlər də bunu təsdiqləyir ki, ən çətini budur. Ən çətin vəzifəni ilk gündə yerinə yetirmiş olduq. Təbii ki, bundan sonra alınan hər bir kənd getdikcə genişlənmə ə, ardınca ilk qələbə xəbəri Cəbraildən gəldi. Cəbrailin ardınca hamı füzulünü gözləyirdi. Çünki ilk günlərdə füzuliyə yaxınlaşmışdıq, amma biz Dağlıq Qara Qara arasında, bəli, Dağlıq Qara Qabağərasinə aid olan ermənilərin hmm. e, belə deyək, təbirincə heç zaman Azərbaycan əskərinin ayağının dəyə bilməyəcəyi. Əslində onların bu sözündə cüzi bir həqiqət vardı. Yəni əvvəllər biz orada heç vaxt bayraq qaldırmamışıq. Hə, yəni bu bir məna aldı. Xankəndi və Hadrutda Azərbaycanlılar münaqişə başlamamışdan öncə az e, ermənilər tərəfindən hazırlanmış bir aksiyon nəticəsində qovulmuşdular və biz oranı heç bir xərqer gücünə əldə etməmişdik. Hı -hı. Hadrutu əldə etdik. Hadrutun əldə olunması artıq Ermənistanı daxildən qarışdırdı. Düzdür, onlar bunu bir qədər gec elan elədilər. Təbii ki, onlara bəzilərinə görə hələ də biz şühada deyilik. Hı -hı. Hadrutdan sonra isə Füzuliyə. Füzuldan sonra e, qoşunların bir istiqaməti Xocavənd, digəri isə əy e, meylləndi Şuşa istiqamətində. Hı. Digərləri Qubadlı, Zəngilan istiqamətində. Hər bir əməliyyatda fərqli bir metodlar tətbiq olundu. Fərqli bir e, düşmənin gözləməyəcəyi istiqamətlərdən zərbə endirilməyə çalışıldı. İki günlərdə də düşmən bizi məsələn daha çox nədənsə ağdan tærtər istiqamətindən Hı. daha çox gözləyirdi. E, amma bizimkilər məsələn bir tərəfimizi, bir cinahımızı Araz çayının tərəf söykəməklə, digər istiqamətdən isə Araz boyu e, Laçınə tərəf meyllənməyə, sonradan isə Laçın koridoruna deyil Şəhə daxil olmağa. Bildinizmi, manevrlər çox A -a. oldu. Ordunun da manevr qabiliyyəti çox vacibdir. Dağlıq ərazilərdə manevr isə hücumun nəticələri olsa da, o daha ağırlı ola bilər. Yəni düşmən səni gözlədiyi bir ərazidən, dağlıq ərazidə hücuma davam edərsənsə, e, hakim yüksəklik, strateji yüksəklik məsələləri daha böyük önəm daşıyır. Dəhəm üçün... üzr istəyirəm, bir məqam məhəraldı. Biz həmişə bu qələbədən danışırıq, amma bu qələbənin özünü yadda saxlayan, yadımıza daim həkk edilən hansı əsas meyarlar var? Nəyə müqabilində biz deyə bilərik ki, bəli, bu konkret olaraq biz üçün elə bir qələbədir ki, bunu ömür boyu biz yaddan çıxarmırıq. İcirsizmisən? Bu mvarada Azərbaycanın həm Türkiyə ilə birgə əməkdaşlığı, həm NATO ilə əməkdaşlığı, həm bizim zabit heyətinin kənar ölkələrdə təlim almaqları, o cümlədən NATO ölkələrində e, müxtəlif e, taktikaların ölkəyə gətirilib onların içindən sintez olaraq daha doğru olanın seçilməsi, Hı -hı. Türkiyənin Suriyada, Liviyada istifadə etdiyi metodların Azərbaycan reallığına daha yaxın olması, onun tətbiqində zabitlərimizin davamlı olaraq bu istiqamətdə çalışması. İkinci, bu Azərbaycan tarixində iki dəfə kütləvi tətbiqi ilə həyata keçirilən ilk əməliyyatlar oldu. 21-ci əsr müharibəsi də adlandıran var, 5-ci nəslə də adlandırılır. Fərqləmir, istənilən halda Azərbaycan dağlıq ərazidə ordunun eee Hər bir parametrini fərqli e, mübarizə üsulları ilə tətbiq elədi. Məsələn, dünya tarixində heç bir müharibə şahidliyi etməyib ki, zirehli vasitə, artilleriya və üstün qüvvələrlə qala üzərində qorunan şəhərinə və ya da şəhərə e, tutaq ki, Əli Yalın e, tapanca e, atıcı silah və ya e, soyuq silahla, e, süngü bıçaqlarla qoşun daxil olsun və zirehli vasitəyə qarşı Savaşsın və qalib gəlsin. Həm də daha az qüvvə ilə. Bu bəlkə də daha çox əskərin göstəricisidir. Bu bilirsinizmi? Bizi çox günahlandırdılar ki, Ermənin tərəfi Hı. mən şəxsi düşüncəmdir. Hı. Yəni yazılı olaraq hələ bunları daha sonra rast gələcək analizlər bundan sonra olacaq. Hələ bir erkəndir. Amma şəxsi düşüncəm budur ki, bizi çox günahlandırdılar ki, Türkiyə puallarından istifadə elədilər, İsrail puallarından istifadə elədilər. E biz də şəhər bıçaqla girdik, süngü, bıçaq, nə bilinmir, avtomatla, pul ilə, düngü silahlarla, ha. yəni. Deyib daha göstərdik ki, tanka qarşı belə bıçaqla savaşan bir ordu var qarşınızda. Bu dünyaya bir dərs oldu. Bundan sonra diqqət etdinizsə xarici mütəxəssislər də e, o cümlədən NATO, Rusiyanın özü bizə rəqib olan ölkələr belə bundan faydalanmalıyıq sözünü ən yüksək səviyyədə dilə gətirdilər. Bundan sonra Türkiyə e, və Azərbaycanın istifadə etdiyi silah sistemlərinə qarşı bir rəğbət oyandı. Onların müştəriləri arasında bir artım artıq mövcuddur. Azərbaycanın həmin silah Türkiyə ilə birgə istehsal sahələri yaradılması, nə bilinir, pilotlu və pilotsuz aviasiyanın qarşılıqlı koordinasiyası, bunu heç kim görməmişdir. Hava hücumundan müdafiə sistemlərini ikinci dəfə ağırtmaq məsələləri hə, Türkiyə hə. bunu tətbiq eləmişdi. Biz Bizimkiləri... hələ sirr olaraq qalır. Hə, bunu eladdılar. Nə bilərim, o qədər sadalanacaq çox şeylər var. Məsələn, aviasiya bombamızı ilk dəfə Hı. biz e, hava hücum vasitələrimiz e, sınaqdan, uğurlu sınaqdan keçirdi. O adı çəkilən o 25 illik bunkerlərçi vardı, qat-qat betonların altında. Onlara qarşı idarə olunan 250 kiloluq kifayət qədər ciddi göstəricilər verdi. Buların hamısının arxasında canlı insan deyilir. Əsgər, zabit, mütəxəssis, peşəkar və ə, məhz konkret olaraq əsgərin əməyi. Bir düzdür, biz həmişə texnologiyalardan daha çox danışıq. Bizim özümüzdə də hər halda texnika maraqlıdır, amma bunun arxasına dayanan hərbçinin döyüşçünün fərqləmə zabit yəni əsgər. Onun göstəricilərini necə xarakterizə etmək olar ki, belə şəxs belə bir müharibədə bu qədər vaxt ərzində belə bir tapşırığı yerinə yetirdi. Hansı göstəriciləri var idi ki, o Mənəcün ala gələ biləcək bir şey deyil. Heç kim deyə bilməz ki, Ermənistan ordusunun məsələn silahı az idi və hə. ya uxta şəxsiyyətinə görə yeti, çatışmırdı və ya uxta təchizatında problem vardı. Min tonlarla silah daşınırdı. Bu hətta müharibə dövründə Hı. toz hadisələri dövründən başlayaraq onlar artıq bu təxribata hazırlaşırdılar və Ə, prezidentimiz də bunu səsləndirmişdi. Gələn silah sistemləri mənim tərkibini ha. araşdırmışdım. Onlarda silah çatışmamazlıq problemi yox idi. Onlarda peşəkarlıq çatışmamazlığı problemi, çatışmamazlığı problemi Hı -hı. vardı. E, Yadınızdadırsa bu yaxınlarda bir video yayımlamışdı hansı ki Sarkisyan 6 milyarddan danışırdı. Paşinyan da ona gözəl bir sual verdi ki, 6 milyardın var idisə ordunu niyə döyüşə hazırlamırdın? Ha. Çox haqlı bir sualdı. İndi bunlarda peşəkarlıq problemi vardı. Bunlar qalmışdılar ə, Rusiya ə, taktikasında belə deyək hansı ki son dəfə bu uğurla tətbiq edildi 70-ci illərə dən gəlir Ərəb ə, Ərəbistan Belə də yayaxın şərqdə tətbiq olunmuşdu hı -hı. bu taktikə. Orda bəlli bir effekt vermişdi. Zirehli texnikalar, köhnə sullar, miqllər və s. modernizasiyə keçməmişsə. Niyə? O vaxtı ərəbistan çöllük ərazi, hı -hı. düzənli aviasiya kilometrlərlə uzaqdan hədəfi görür, tank top 4-5 kilometrin görür və o zaman texnika, bu texnikalar bəlli bir effekt verirdi. İndi isə Artıq bizdə sintez məsələsi vardı. Universal hibrid bir müharibə aparılırdı. Burda pilotsuz da pilotsuzun əlaqələndirilməsi, artilleriyə baxın, heç harda səsləndirmədiyim bir fikirdi. E, tetra deyə bir sistemlər tətbiq olunurdu. Puallar müşahidə pulası hədəfi görürdü. Hı -hı. Hədəfin görüntüsü onlayn olaraq operatora ötürülürdü. Operator isə Puanın gördüyü o hədəfin koordinatları artıq operatorda koordinat hazırdır. Hı -hı. Onu puan təyin edir. Dərhal bunu ötürürdü o hədəfə ən yaxın olan minatan və ya top komandirinə. Top komandirinin atəş açması ilə puanın görüntü əldə etməsi arasında müddət 18-20 saniyə arasında təyin edilir. Adi bizim bu diqqət yetirdəymədiyimiz o kiçik Motorola hə, telefonlara hə. gəlirdi SMS. Komandir baxır, SMS koordinat qurdu, 18 saniyə atəş. Paşti deyək ki, təxmini desək Onlayn puanın görməyi Minamiyot təxminən 18 saniyə, -18 saniyə ilə onlayn atəş açırdı. 18 saniyə nə hədəf yerini dəyişməyə çatdırmaz, çünki Minamiyot nöqtə atış etmir ki, sahəni, hə. Hə, sahəni hə, məhv edir. Nəzərə alsaq ki, bir neçə Minamiyot eyni zamanda atəş açsa nə olacaq? Yer dəyişməyə cəhd etsə belə yenə də uğursuz olacaq. Belə bir metodlar istifadə etmişik. Bunu ilk dəfə Azərbaycan tətbiq elədi bu müharibədə. Sonra maraqlı faktlar çoxdur, amma e, bəzilərinin hələ də bundan sonra ortaya çıxacağını düşünürəm. Mən sadəcə öz şahidələrimə, mən hələ də oralardakı döyüşənlərlə belə deyək, əməliyyatın e, tətbiqi ilə bağlı heç kimlə məlumatım yoxdur, amma görüntülərdən əldə etdiyim onu göstərir. Puanın biri çəkirdi, digəri zərbə endirirdi. E, bəzən isə sanki klip çəkilmiş kimi bir fəaliyyətlər, o qədər cəzasızlıq mühiti vardı qoşunlarımız üçün. Hı. Bu çox önəmlidir. Hava hücumdan vasitələri ilk 1-2 gündə məhv edildikdən sonra hava məkanında üstünlüyü əldə etməyimiz qoşunlarımızın şəxsi və öz peşəkarlığı ilə olacaq. Əlbəttə ki, silah silah Ermənistanda o qədər silah vuruldu. Bu silah baxımından problem yox idi. Əsas deyirəm ki, təlim, hazırlıq, təlimdə, poliqonda tökülən tər Onlar öz nəticəsini sonunda e, döyüş meydanında göstərdi. Psixoloji nöqteynəzərdən e, faktiki olaraq ətraf e, elə ki bizim olduğumuzda həmin dövrdə Qarabağı real görmüş şəxsiyyətdən artıq az idi. Cavan uşaqlar idi döyüşənlər və bununla belə onlarda bu döyüşlərdə belə e, bilmirəm düşmənə qarşı amansız olması, digər tərəfdən vətəni bu qədər sevməsi bütün bunların arxasında nə dayanır? E, Bilirsizmi? Biz nə yasımızda, nə toyumuzda, nə toplantımızda, önündə, sonunda heç olmasa hər birimiz bu məclisin 10%-ini, 20%-ini sırf Qarabağa həll etdik. Hə. Nə mahnımızda unutmadıq, nə şeirimizdə, nə məqalələrimizdə, nə çıxışlarımızda ən xoş arzularımızı da bildirəndə yenə də Qarabağı da keçərək qeyd elədik. Bunu bənzilərinə yorucu kimi gəlsə də bu bizim qanımızda, genimizdə axan qanlar idi. Yəni biz artıq bir dəfə deyil, 200 son 200 il ərzində biz e, nə qədər digər ərazilərimizi itirmişik. Hı -hı. Onlar artıq 49-cu ildən sonra əfs əfsuslar olsun ki, onların tələb olunması bir az çətinlik törədir. Hı -hı. Biz onu heç vaxt unutmadıq. Həmin o gənzlər də bizim ailələrdən getmişdi. Bizim Hı -hı. ətrafımızdan getmişdi. Sizin övladlarınız ordadır, mənim oğlum ordadır, digərlərimizin əqrabası ordadır və s. Hamının ən azından ürəyi orada döyünürdü. Hə. hə o ürək deyirdi ki, vətən ə, azad olunmalıdır. Ya indi, ya heç vaxt. Hə. Bax bu çox vacib idi. Yeganə şansdan istifadə elədik biz. Çox yaxşı da istifadə elədik. Mən minnətdaram Sadət mənim. Çox sağ olun. Siz də daha uğurlar, növbəti qələbələrimizə qədər. İnşallah. Həqiqətən də bu bizim ən böyük qələbəmizdir və bu qələbəni Əlaq məəlum dediyi kimi bir qayda olaraq bu qələbəyə qədər biz həmişə gün o gün olsun ki Qarabağda filav və sarvəylə xır belə bir cümlələrdən istifadə edirdik. Həmin gün gəldi, çatdı və məhz həmin o qələbəni, həmin o ordunu, xalqı, torpağı və ən əsası bütün bunların hamısının bir yerdə toplanma məqamı qələbə əzmini heç vaxt yaddan çıxartmaq olmaz çünki biz elə bir qələbə qazanmışıq ki, bunu həqiqətənə min illərdə məhz biz danışmalıyıq. Və mütləq danışmalıyıq. Salamat qalın. Əsas odur ki